Azərbaycan Hava Yollarının J2256 nömrəli Naftivən-Bakı reisinə yerinə yetirən hava gəmisinin kapitanı texniki səbəbdən hava limanına qayıtmağa qərar verib. Bu barədə APA İnformasiya Agentliyi xəbəri ayıb. Azərbaycan Hava Yolları qapalı səhmdə cəmiyyətinin mətbuat xidmətindən bildirilib ki, təyyarə saat 20:20-də Naftivən beynəlxalq hava limanında eniş edib. Gecikmə zamanı isə nişanlar avia şirkətinin qaydalarına uyğun olaraq bütün zəruri vasitələrlə təmin ediləcəklər.